hər bir insanın bütün əməllərinə görə hesabat çəkiləcəyini bildirdi. Allahın istəyi ilə müxtəlif möcüzələr göstərdi. Xəstə və şikəst insanları, cüzamlı xəstələri sağaltdı. Anadan gəlmə kör olanların gözlərini açdı. Ölüləri diriltdi. Hz. İsa'nın Allahın lütfi ilə göstərdiyi möcüzələr bir çox insanların iman gətirməsinə səbəb olurdu. Üstün əxlaqı və imanı ilə bütün insanlara nümunə olan Hz. İsa göstərdiyi möcüzələrin Allahın icazəsi ilə həyata keçdiyini insanlara başa salırdı. İncildə Hz. İsa'nın sağalmasına səbəb olduğu adamlara belə dediyi qeyd edilib: İmanın səni xilas etdi. Ancaq Hz. İsa'nın apardığı təbliğata, göstərdiyi üstün zəkaya, əxlaqa, imana və Allahın təqdiri ilə həyata keçirdiyi möcüzələrə baxmayaraq, bəzi insanlar inkar etməkdə davam etdilər. Onlara mənfəət gətirən batil inamlardan qopub ayrılmaq istəmədilər. Hətta Hz. İsa kimi seçkin bir insana da müxtəlif böhtanlar atdılar. Onun əleyhinə yönələn bir çox məkirli planlar hazırladılar. Onu da xatırla ki, bir vaxt Məryəm oğlu İsa belə demişdi: Ey İsrail oğulları! Həqiqətən mən özümdən əvvəl nazil olmuş Tövratı təsdiq edən və məndən sonra gələcək Əhməd adlı bir peyğəmbərlə müjdə verən Allahın elçisiyəm. Sonra onlara aşkar möcüzələrlə gəldikdə, onlar bu açıq aydın sehirdir, dedilər. Ancaq Allah heç vaxt möminlərin əleyhinə olan bir yol göstərməz ayəsinə uyğun olaraq, inkar edənlərin möminlər əleyhinə qurduğu tələlər həmişə dağılmağa məhkumdur. Hz. İsa'ya qurulan tələ də puç oldu. Bütün manelərə, təzyiq və zülümlərə baxmayaraq, Hz. İsa'ya inananların sayı gündən günə çoxalırdı. Bu isə bəzi mənfur niyyətli, dırnaqarası Yahudi din alimlərini narahat edirdi. Vaxt ötdükcə, Hz. İsa'ya inananlarla onu inkar edənlər bir-birindən aydın şəkildə ayrılmağa başladı. Hz. İsa'ya düşmən olan dırnaqarası Yahudi din alimləri onu məhv etməyə qərar verdilər. Bu məqsədlə ona bir tələ qurdular. Onların edam cəzası verməyə səlahiyyətləri çatmırdı. Buna görə də Roma hakimini qızışdırdılar və Hz. İsa'ya onun Romaya qarşı fəaliyyət göstərməsi iftirasını atdılar. Çünki onlar Romalıların siyasi məsələlərdə çox həssas və amansız olduğunu yaxşı bilirdilər. İnkar edənlərin məqsədi Hz. İsa'nın öldürülməsi idi. Ancaq Allah onların bu məkirlərini pozdu və Hz. İsa'nı öz dərgahına yüksəltdi. Hz. İsa ölməyib və öldürülməyib. İnkar edənlərə yalnız onun bir oxşarı göstərilib. Bu həqiqət Quranda belə bildirilir: Və biz Allahın elçisi Məryəm oğlu İsa Məsihi öldürdük demələridir. Halbuki onlar İsa'nı nə öldürdülər, nə də çarmıxa çəkdilər. Onlarda yalnız belə bir təsəvvür yarandı. Bu haqlı ixtilafda olanlar onun barəsində əlbəttə şək şübhə içərisindədirlər. Onların buna dair heç bir məlumatı yoxdur. Onlar ancaq zənnə qapılırlar. Həqiqətdə onu öldürməmişlər. Xeyr, Allah onu öz dərgahına qaldırmışdır.
Şübhəsiz Allah qüvvət hikmət sahibidir. Xristianlar, Həzrət İsanı həbs edən Romalıların və Yahudi din alimlərinin onu çarmıxa çəkərək öldürdüklərinə, ancaq Həzrət İsanın daha sonra dirilib göyə yüksəldiyinə inanır. Halbuki bu düzgün deyil. Quranda Həzrət İsa'nın ölümü ilə bağlı bircə kəlmə də yoxdur. Ayələrdə digər peyğəmbərlərin ölümü ilə bağlı adi ölümü ifadə edən qatələ və ya məvt kimi kəlmələr işlədildiyi halda Həzrət İsa üçün canını almaq mənasına gələn təvəffə feili işlədilib. O vaxt Allah buyurdu: "Ya İsa, həqiqətən mən səni vəfat etdirib öz dərgahıma qaldıraram. Səni kafirlərdən pak edərəm. Sənə iman gətirənləri qiyamət gününə qədər kafirlərə qalib edərəm." Bu ayələrdə qeyd edilən və Azərbaycan dilinə öldürmək və ya vəfat etdirmək kimi tərcümə edilən kəlmə təvəffə feilindən törəyib. Və bu kəlmənin mənası ölüm deyil, canın alınmasıdır. Məsələn, təvəffə kəlməsinin işlədildiyi başqa bir ayədə insanın ölümündən deyil, yuxdakı halından bəhs edilir. Sizi gecələr vəfat etdirən, gündüz isə nə etdiyinizi bilən odur. Sonra o, sizi gündüz dirildir ki, müəyyən olunmuş vaxt gəlib yetişsin. Diqqət edilərsə, bu ayədə və Ali İmran surəsinin 55-ci ayəsində vəfat etdirmək kimi tərcümə edilən kəlmələr eynidir. Təvəffə. Yəni ayələrdə açıq şəkildə bildirildiyi kimi Həzrət İsa ölməyib, Allahın dərgahına yüksəldilib. O vaxt Allah buyurdu: "Ya İsa, həqiqətən mən səni vəfat etdirəcəyəm. Sizi gecələr vəfat etdirən." Quranda və hədislərdə Həzrət İsa ilə bağlı xəbər verilən ən mühüm məlumatlardan biri Həzrət İsa'nın ölməməsi və qiyamətdən əvvəl yenidən dünyaya qayıtmasıdır. Bu həqiqətin Quranda yer alan çoxlu dəlili var. O vaxt Allah buyurdu: